köhnə bizim ön xəttimiz bizim yaşayış məntəqələrinə yaxınıdır, amma onlarda uzaqdır. Bunlar birinci başladılar bununla bizim belə də baskı etməyə çalışdılar və anında komanda gəldi, anında müharibənin əks hücumu başlanması. Bizim tərəfdən düşmənin üzərinə hansılar üçün sovetlər dövründən qalmış, hansı üçün biz adını an təyyarələri adlandırdığımız təyyarələrin vasitəsilə aldadıcı manevrlər keçirildi və onlar hərəkətə başladı. Biz ilk gördüyümüzdə bizim döyüş siqnalının başlanacağı demək olar ki, onunla başladı.